Şekil çektirdin. Uzay İskender sen gülmeyi sen de bu günler gözdür. Ara gülürsen sen niye filan kız sana bakanda gülümsedin? Aysa. Niye onun tarafına baktın? Tamaşacı mənə bakacak, mən de belə eləyəcəm. Bağışlayın da. Evde koyma ola. İskender zəhmət olsun, mənə bir daha göstər. Efirde zəhmət olsun. Neyi göstersin? Tamaşacı gəlib azada deyir ki, şekil çektirin. Ben çektirim. Necə çektirin? Siz buradan çektirin. Profil çektirin. Ha, başa düşürüm. Aslında ben seni çok yaxşı başa düşürüm. İskender de seni bir neçen yaygın müddətdən başa sonra başa düşürüz. İskender hele ki keyf edir. Hə, hələ mən hə, İskender hələ geçsin hərbi xidmətə. Gəlsin və onun şəxsi həyatı hayatı yox. Yox, subaya. Allah koysun inşallah. İnşallah. İnşallah, inşallah. İskender de gedib gəlindən sonra şəxsi həyatını qurmaq istəyəndə onda deyəcək elə ki, niyə chatbox'da falan kesin yanında oturmursan? Niyə falan şey böyle İskender? Patlar radiyosu pakamaladı. Biraz doğrudan sözün nesim arasında. Hələ ki düz ye biz məsəl üçün fiziki daha doğrusu yaşdan biz qocalsaq da mənəvi heç vaxtı qocalmırıq ki bizim işimiz elə idi ki əyləncəli insan cavanlaşdırır. Hə, insan cavanlaşdırır. Həqiqətən cavanlaşdırır. Yəni biz ağlaşmağa pesimist deyildik də hər halda da daha çox belə deyək də optimist və harda səbəbə ki də realist idi. Çünki daha çox realist deyərdim. Hə, oturmuşuqsa burada məsəl üçün qabağımızda boş stakan çay artıq içmişik düzdür. Məsələn 3 dənə limon ya bunlar hamısı real görürsə deməli bax, biz mən daha çox buna üstünlük verirəm də. Nəinki ayda indi təsəvvür edirəm bir dənə burada stakan dolu olsaydı çayla ya da belə-belə şeylər. Necə olardı? Hə, necə dadlı olardı mı? Ya yox. Məsələn, Sevdəyə evə keçən qonağımız olanda hər şeydən danışdı, çay da vurğuladı ki, çay çox dadlı. Hə, hə, yadındadır. İndi mən çay sənə xoşuma gəlir ya yox. Gəlmə də bilməz axı, çünki efirdə danışdıq. Əlbəttə deməlisən ki, yox, yaxşı çaydır, hər şey superdir. Amma həqiqətən dadlıdır. Oradan dadlı çaydır. Birazdan yenə içəli, problem yoxdur. Şokolad da dadlı. Sən bir dənə mənə deyən, xarici stadionda çox müğənnilik ifaçıları 100% qulaq asırsan, bilirəm maraqlanırsan. Çünki hər halda ifa etdiyi mahnılar da həm ingilis dilindədir, həm digər Türk dilində mən eşitməmişəm sənin mahnını ifa edərsən. Türk dilində oxumuşam, yəni ki məclislərdə oxumuşam, digər yerlərdə oxumuşam. Korporativlərdə belə deyək. Korporativlərdə bir dəfə də oxumuşam efirdə, amma sözün necə elə də üstünlüyü vermir. Daha çox üstünlüyü xarici stada ritmik mahnılara üstünlüyü versən, yoxsa... Mənim ürəyim daha çox lirikaya yatır. Mən lirikanı çox sevən insanam. Kövrə insansan sən? Kövrə yox, prosta belə hissləri sevən insanam. Onda mahnı səslənir. Ritmikanı oxuyanda yəni sən neynirsən? Yəni şənlənirsən. Həm şey demədik. Belə deyim də. Qəmgin hisslər üzərində, qəmgin hissləri bir neçə belə deyim, qruplara bölmək olar da. Amma sevincisini qəmgin hissləri bir neçə qruplara bölmək olar. Amma sevincisi birdir də. Yəni ki, bir dəfə sevinirsə, vəziyyətim yaxşıdır, əladır, oxuyuram, keyf edirəm. Amma qəmginliyin bir neçə növü var da. Ona görə bu növlər daha maraqlı gəlir insana, nəinki o bir növü oxumaq. Onda, məsəl üçün, sən lirikaya qulaq asan da, lirik mahnıya qulaq asan da, spiritli işki qəbul edirsən ümumiyyətlə? Xeyr, qəbul edirəm, amma çox az. Onda yəqin o yoxdur da, o məqam. İsyan. Mənə spiritli işki, mənimki, içmək vacib deyil ki. Yox, yox, məsəl üçün deyirəndə, var deyil insanlar da, qapanır olan ki. İçki içirlər, daha sonra isə... Bəli. Mən başa düşmədim. Anlamıram. Maşınma deyirlər ki, çəkinmə. Hə, maşın. Bəli. Onda gəlin biz mahnımızı dinləyək. Sən harada saxlamısan axı? Ay, mahnı yerdə saxlamışam burada, özməlim. Sağ olsun Səbuhi indi gəlib kömək eləyəcək. Səbuhi nə var, nə var? Sağ ol Mira. Səbuhi bu yaxınlarda oğlunun ad günüdür, əziz dostlar. Gəl Səbuhi. Təbrik edirik. Təbrik edə gəlin onu. Bir yaşı tamam olacaq və Allah razı olsun. Yanvarın 5-i. Mən indidən təbrik edirəm, yenə də təbrik edəcəm. Səbuhi əziz dostlar, bizim əməkdaşımızdır. Hansı ki, bax bir dənə krupnu plan zəhmət olsun bu kameranı göstər İskender. Azad, indi bax, indi sən də görəcəksən. Bax, bu hamısı bu dizayn görürsən desən. Burada nə varsa hamısını Səbuhi mənlə bərabər getdi, kömək elədi. Bunların hamısını aldıq, hamısını gəldi, bəzədi. Əllərinə sağ ol. Bəli, bax, bu insanın əziyyəti var, əziz dostlar. Bu buradakı siz gördüyünüz studiyada. Belə, biz mahnını dinləyək. Bir mahnı dinləyən, iki mahnı dinləyən xarici stadiyadan. Əlavə eləsin İskəndər, həm tamaşaçılar dinləsin, həm sənin zövqüncə olan mahnılardan ikisini. Chris Brown, Lil Wayne, Busta Rhymes, Look at Me Now. Qoy bir dənə tapsın onu. O varsa bizdə. Çünki bəziləri olur ki, bizim bazada olmur. Ya onu qoy, ya da ki, Dusi. Var. Ya o, ya da ki, Chris Brown, Dusi. O var, amma Chris Brown, Dusi yoxdur bizdə deyək. Chris Brown'un iki mahnı olmaz. Bir dənə başqa mahnı dinləyəm. Lükəminə. Sən onu qoy, mən ikincisini deyəcəm. Yaxşı, heç bir problem yoxdur. Qoy fikirləşim, hə, çatdıracam. Okey, yaxşı. Okey, oldu. Biz dinləyirik və davam edirik. SMS-lərizi göndərin. Dinləyicilərimiz, SMS-lərimiz var. İlk öncə SMS-ləri oxuyum, yoxsa necə Seyran? Oxu, oxu. Orada yaxşı SMS-lər var. Balam, onda oxuyum, burada... Oxu.
Oku da mahnı oku. Yo mahnı okumayacağım. Onu da sevmez salam. Salam qonaqlarda salam buyuram. Və bu arada demək istəyirəm ki Azad səndən xoşum gəlmir. Sertab gözəl. Sertab erənlərdən iyiləşiyorum zəhmət olmasa fırfır yazdı bunu bizə. Amma yani hal-hazırda. Sertab erənlərdən istəyirsə başa düşdüm mən. Yo. Yani sadəcə söyləmək istəyirəm ki Sertab erənlərin yəni ki mansı istəyir də. Onu bilmirəm. Yəni ki onun ay Allah, ha, onun mahnılarını, repertuarına qulaq asan insanlar təbii ki Azad Şabanovun repertuarına qulaq asmaz. Belə, yəni o məndə sən demək istəyirsən. Ha, o məndə yəni ki mən onun repertuarına qulaq asam, mənim repertuarıma qulaq asmayacaq. Sən repertuarına. Adətən türkü bu, ümumiyyətlə musiqisinə qulaq asan sözüncə mənim oxuduğum mahnılara qulaq asmır. Sən mikrofon zəhmətli danış ki. Mikrofon mən evdən buradan da tuturam, elə bilirəm buradan da. Yox, elə mikrofon. Amma desən belə tuturam. Ay, belə tutur, yaxşıdır. İlkənə nə demək istirdin sən? Yo, mən işə demək, mən isimi soxurdum. Yo, sizin nə isə demək istəyirsiniz? Daha isimiz yoxdur. Yo, yoxdur hələ ki. Yo, heç nə demirdim. Aydın. Yəni nə isə demək istəyirsiniz? Heç demirəm. Deyə bilərsən sən. Yo, yo, hər şey yaxşıdır. Sağ olsun Elmar, yenə şəkillərimiz çəkir. Yeri gəlmişkən sən bura gələndə artıq Facebookda öz Facebook dostlarına adam ucu şey ucu söz deyəndə ucu başı gecələrdə Facebook dostlarım, Instagram dostlarım, falan şey nəsə sayt dostlarım, Twitter başım çıxır oradan. Yəni oranda dost var mı Twitter səndə? Twitter var amma elə də istifadə etmirəm özüm. Amma ən çox yəqin Instagram. Instagram bir də ki Facebook. Twitter bizə necə? Səndə var mı belə bir salam mənim Instagram dostlarım, hər birinizə sabahınız xeyir. Bəs mən baba yeməyi yeyirəm. Mən bu baba yeyirəm. Siz məni burada təhqir edirsiniz deyəsən belə sözlər. Səndə yoxdur, səndə yoxdur. İskəndərdən ancaq məndən görmüşəm. Axırıncı gördüyüm İskəndərin statuslardan biri mənim xoşuma gəldi şəxsən. Yazdı ki, только музыка останется мне, нет белых. Mənə qalan musiqidir. Mənə qalan musiqidir. Yəni ki, insan gönlünə dərəcədə dərinliyə gedib ki, orada. Yes, ya. Mənə qalan musiqidir. Ən son belə deyim də, informasiya səndə Facebookda olan hal-hazırda o idi ki, məni MyVideo vasitəsilə chatbox-u izləyin. Var mı məsəl üçün bax Facebookdan bəki sənin dostların izləyir hansı ki sən onlara inboxa baxmısan və cavablandırmamısan və bir-bir yaddan sağ məsəl üçün falan Kesova Günka məsəl üçün sizin sualınıza cavab verirəm. Sual budur. Məsəl üçün Kaprizna Detka məsəl üçün məsəl üçün sənin babam mənim sənin nə bilinə belə də vur əsəbləşir ən yaxşı niklərdən biri mənim bir oğlumun niki idi. İndi hal-hazırda məni eşitmir, o indi hərbi xidmətdədir. Bu hərbi xidmətdə yaman çox sağ ol. Hal-hazırda əsgərlikdə yəni qulluq edən bütün əsgərlərə Allah onların köməyinə sağ salamat gəlib çatarlar öz evlərinə, işlərinə. Çünki biz əskəri mövzuna toxunanda biləm ki, valideynlər, analar var ki, öz oğullarını gözləyirlər və sağ salamat Allahın köməyi ilə gəlib çatsınlar. Biz onlara indi hal-hazırda borcluyuq, çünki onlar bizi qoruyurlar, vətənimizi qoruyurlar. Hə, ən eşitdiyim o dəli oğlan nə? Yo, yo, yo. Eyləmə naz nömrəni yaz. Yəni mənə çatmadı ki, bu qoydu. O Mark Zuckerberg dedi. Zuckerberg. O yerə sonra bilsə ki, belə bir şey var da. İngilisində eyləmə yaz. Eyləmə naz nömrəni yaz. Buyur ay Azad. Ya bir də ya tvoya vitaminka primi mənə detka. O bir də onu görmüsən. Ay da. Hər halda iskəndə sən belə adamlar niyə qəbul edirsən? Hər həm o qəbul. Hardan tapırsan onları da? Azad bax bu birinci mikrofon, yox ikinci mikrofon, birinci kamera. Bu sənin Facebook dostların, bu da sən. Ay məni niyə göstərsən? Əslində bir söz deyim ki, günorta Facebookda heç kim oturmur. Hamı artıq saat 8-dən sonra, 7-dən sonra başlayır Facebooka da girməyə. Hamı evə gəlir axı. Çay, yedilər, içdilər, vəziyyət yaxşıdır. Yəni Facebook başladılar. Başladılar yazmağa. Mütəmadi olsan Facebookda yoxsa mən əslində belə deyim internetdən çox az istifadə edənəm. Yəni ki mən ümumiyyətlə texnikanı aramda heç yoxdur. Xoşlamıram da elə də. Yəni ki internetə girim bütün günü, səbrim çatmır. Yox, bütün günü yox. Yəni ən azı informasiya, məsələn Facebook. Ha, informasiya olanda, yəni ki maraqlı bir xəbərim olanda, nəsə olanda paylaşıram. Amma yəni ki boş-boşuna oturub komment idarə edirsən də, yəni belə. Özüm idarə edirəm, bir də iki yaxın dostum idarə edir. Bizə necə, mən ki girim kiməsə komment yazım, nə gözəl şəkildir, doğrudan da bu göz şəkən. Yəni ki, ən yaxın dostlarıma yazaram, əbəkəm komenti. Amma belə girib komentlər yazma, o da ki, bizə necə, elə yazıram ki də, ölü-ölə də, xoşlamıram da bir yazı işlə. Amma mən qardaşım, o da indi hərbi xidmətdədir. Qardaşın necə? O da indi hərbi xidmətdədir, bu necə, hərbidən nəsə, çox... İskəndər artıq qızar burada. Amma o, İskəndər yaxşı olacaq, fikir eləmə.
Ama o bir senaryo. Otursun, komentler yazsın, ben ne bileyim, paylaşsın, like etsin. Like et, like kazan. Hamıya cevap yazsın inbox'ta. Ben yazabilmirəm de. Hamıya cevap yazabilmirəm de. Yoxdur, mən zəhrim gedir de bu internet. Ona göre deyirəm de, bak be, indi səni izləyirlər, görürlər. Yəni ki, dinən de, falan kes o, falan kes. Mən oxudum, təşəkkür edirəm. Mənim məsələ çox istədiyinə görə. Məsələn, falan kes o, falan kes. Sizin sualınızı. Təxmini ən bir yadva salan. Əziz və çox hörmətli Facebook istifadəçiləri. Mənim səhifəmdə məni izləyən mənim daimi fanatlarım. Hər birinizə burdan öz mesajımı ünvanlamaq istəyirəm və demək istəyirəm ki, məndən xahiş edirəm inciməyin. Çünki mən sizin SMS-lərinizi izləyirəm, onlara baxıram. Sadəcə olaraq cavab yazmağa vaxtım olmur. Xahiş edirəm, məni başa düşəsiz. İmza? İmza. Bu da bu qatarında önce qaçma. Bir anda. Ya, öldürmə də gözlə, ha. İmza Azad Şabanov. Burada bir dənə qaldı ki, bravo deyildi. Bravo, gözəl çıxış etdi. Əslində hamısı boş şeylərdir, yəni ki, bu Facebookdur, inboxdur və digər şeylərdir. Yəni ki, vaxtım olanda doğrudan da cavab yazıram. İstəyir Facebook istifadəçiləri olsun, istəyir kommentlər olsun. Sadəcə olaraq biraz yazmaqda doğrudan da vaxt olmur. Vaxt olmur. Mən evə gəlirəm yatmağa. Mən evə gəlirəm, yorğun vəziyyətdə yatıram. Səhər duran təzədən gedirəm, öz işimlə məşğul oluram. Səhər tezdən duranda şirin çay. Yox, səhər tezdən dururam, şirin çay, ağ pendir yeyirəm, gedirəm universitetə. Mən magistrdə oxuyuram. Gedirəm universitetmə, öz işlərimə həll edirəm, daha sonra axşam başqa işlər. Yəni ki, belə, yəni gedib çatdırmıram. Əslində mən internetlə durub yaşayıb gecə gündüz keçirəm deyirəm. Instagramda yəqin hər halda heç olsa orada olarsan da. Instagramda varam. Instagramda yəni ki şəkillər qoymuşam. Əslində mən əskərdə olanda Instagram yəni ki başladı belə deyək. İnkişaf etməyə və Azərbaycanda belə paylaşırlar. Mən Instagram. Biz gəlmişdik. Hətta məzuniyyətə gəlmişik dostumla. Hamı Instagram bir məndə belə baxır. Instagram nədir? Instagram şeytdə qoyur. Sonra başa saldılar. Instagram nə olan şeydir. Ondan sonra biraz yaxşı da bu xırdalıqları açıqlamayın. Aydındır. Azad, ikinci mahnı sən bizə vermişdin, nəyə? Yəni, tək mənə səsləncəyi. Birinci mahnı İsa Məlikovun musiqisi, sözləri onun həyat yoldaşı Paulina Məlikova aiddir. İsa'nın da bu yaxınlarda qızı doğulub. İsa'ya da təbrik edirik buradan. Təbrik edirik. Aranjmanı isə Vasona ilə İsa'ya aid idi. İkinci mahnı isə... Sən daha çox Vasona ilə çalışırsan da belə. Vasona çalışmışıq. İndi hər hal-hazırda işləmirik. Bir yerdə deyil. İndi növbəti mahnımız isə İsmail Əsədovun musiqisi sözləri. Aranjman Ramin Vəlibəyov aiddir. Klip isə Tony çəkib. Tony Cavid Çağbəzbəkov. Yəni həm rapperdir, həm də ki, görə bu işlərdədir. Amma hissiyyəti Vasona ilə özü çəkib. Hissiyyətdə də rəqs var orada. Ha, rəqsə görəsə, xüsusi qeyd eləmək istəyirəm. Nailə xanım, Mavizadəyə təşəkkürümü bildirəm və bütün onun rəqs kolleksivinə. Mütləq, bu kadrları, yəni sən göstərərsən, çünki MyVideo.az saytında bunlar olacaq. Yə bilməyəm, sən bilirsən, MyVideo.az saytından xəbərim var, yoxdur. Elmar, məsəl üçün, MyVideo.az saytının təmsilçisidir. Əməkdaşıdır və onlar hal-hazırda o təmsil edir də, belə deyək də, maykasını sən görmürsən də. Bu, belə deyək də, elə bir saytdır ki, orada hər şey var, nə istəsən var da. Yəni ki, məsəl, YouTube ümumidir. Amma MyVideo bu Azərbaycan saytıdır, bizim milli saytdır və orada... Video, belə bir şey çıxır orada, səhvləmirəmsə. Bax da qardaş, o video azdır. Yox, bu qırmızı ilə ağdır, bax görürsən də, sən də. Hal-hazırda sən saytda. Orada məsəl üçün bizim Azərbaycan kanalları var, xarici kanallar var ki, onları onlayn izləyə bilərsən sən. Və üstəlik, məsəl üçün, sən buradan çıxdın, getdin, saat 4-də çevirəcəksən, 4-5-i işləmişsən. Rahat oturub evdə öz verilişin təkrarında baxa biləcəksən. Primotka eləyirsən arvadda, düz bir həftə ərzində, 10 gün ərzində arxiv qalır. Arxiv qalır, sonra bozulur. Hətta onları sən özün üçün yüklə edə bilərsən. Təbii ki, müəyyən proqramlar lazımdır olamayır. Yəni, bu mümkündür. Özün üçün saxlaya bilərsən. Amma o olmasa belə, yenə də bizim elə chatbox kanalı var MyVideo.az saytında. Chatbox kanalına əlavə olunacaq, lübun ümumi sən daxil olub, ora baxa bilərsən. Belə, indi isə izləyək biz ikinci klipi, Azadın ikinci klipini və ondan sonra söhbətimiz davam edəcək. Və davam edəcək, SMS-lərinizi də əlbəttə ki, göndərin. Hələ ki, sakitçilikdir, inanıram ki, indi tamaşaçılarımız da aktiv olub, SMS-lərini göndərəcək. Çox gözəl bir mahnı, ümumiyyətlə, Justin Timberlake-ın ifasını hamı bəyənir, hamı sevir. Və Azad bayaq seçdiyi mahnı idi də, bir neçə hissəsini bilirsən, sən oxuda canlı. Cause it's me, you, all night, had a joy, wait for play, before I feed your every time.
Neyse de sonra... ardını bilmiyorum, yadımda değil. Çünkü benim yadımda da İmmetri Eurovision seçim turlarında da sen bir daha mı okumuştun? Okumuştun. Ha, orada mix elemiştin. Mix elemiştin, neçe dakika gelirdi ama şu kara perdeydi ve ellerden. Ha, ellerden. Yani ha, yadındadır. Sen ümumiyyətlə, deyiblər ki, nə baxsa, məsələn, Justin Timberlake'ın hardasa... deyiblər. Başa çıxdım sən. Azərbaycan versiyası. Yani, Azərbaycan versiyası deyiləm Justin Timberlake'ın. Əslində o biraz... yox, mən elə uyğun elədim ki... Yox, orada mən bilirəm də, artıq sən mikrofonu nə tərdə olsa, orada səs necə gəlib çıxıb, əlbəttə. Ay, sənə belə. Yox, Azərbaycan versiyası olmaram, sadəcə olaraq... Niyə də ki, yox? Oxuyuram da, mahnılar oxuyuram. Mənim tərzim biraz başqa. Ümumiyyətlə, səni daha çox harici show biznesində məsələ kimi oxşadı var harici show biznesində? Bu yaxınlarda belə işə çəkilmişdi, Sergey Lazarov oxşamışlar. Doğru. Oxşatmışlar. Mən də istəyirdim, deyim ki, Sergey Lazarov oxuşsa, amma Azərbaycan versiyası. Amma baxıram, bayı çox oxşamıram. Heç oxşamıram. Yox, səs dəmbirəm, ümumiyyətlə, səs dəmbirəm və onun bir də mahnısı var, Spominay mahnısı. Təsəvvə isə, mən indi Elmardan xahiş edəcəm, Elmar zəhmət olsa, pışqasız azadın balta tağını zəhmət olsa çəkərsən də. Biz onu mütləq çəkib artıq. Biz onu Facebook səhifəmizdə paylaşacağıq. Yeri gəlmişkən Facebook səhifəmiz demişkən, Chatbox Baku, əziz dostlar, bizim Facebook səhifəmizdir və Chatboxaz birbaşa belə yazırsınız. Chatboxaz, bu belə Chatboxaz yazırsınız. Instagramda mən Lorudun da başa salmağa yardım lazım olur da Chatboxaz, bəli. Chatboxaz, yəni Chatbox yox. Bir də ki, hal-hazırda Chatboxdan bizi izləyənlər Chatboxun səhifəsində belə bir yazı var. Efiri izləyənlər kommentlərdə üstə gəl yazın. Biz sizə efir vasitəsilə salamlayacağıq. Salmayacaq və azad edərəm. Yalanlar oradan mənə tərif kommentləri yaz özün də. Tapşır da qardaş, kiməsə zəhmət olmaz. Bir dənə yaz da, mənə SMS. Emilka da Emil yazsın. Səndən yoxdur. Özün özünə. Bax, özüm özümə yazırsan, pusat. Bax, qulaq Azad demirdin, duzlaşırdım. İndi bir dənə yaz var özündən duzlaşdı. Azad səndən yoxdur, Azad. Sən maskasan, mən belə bir şeylərdən. Bəlkə bayaq yazan bəkimi idi. Bayaq yazan, yəni özün özünü pisləcək. Əziz dostlar, sən demə Azad düşəndə aşağı ki maşına parkovka eləsin. SMS-lər yazdırdım özümə. SMS deyirəm, mən Azaddan xoşum gəlmir və falan mahnını verin zəhmət olmasa. Zarafat edirəm. Zarafat edirəm. İndi təbii ki indi SMS-lər də gələcək və Facebook-a da İskəndər nəzarət edəcək və oradan bütün nə varsa. Elə SMS var burada. Salam, necəsiz? Azadın Instagramda adı necədir? Bilmək olar yoxsa yox? Şabanov Azad bir yerdə. Bir də yazırsınız. Qurban olun, bax, bilsən ki, bəsə. Habanov. S-H Abanov Azad. S-H. Yəni ki, hə də, çünki ş hərfi yoxdur axı, mən bilirəm var. Nuşabanov, yəni ki, ş hərfi yoxdur, ona görə S-H. S-H-i də başa düşməyən S-H. S-Habanov. S-Habanov Azad. Yazın, çıxsın Azad. Birinci kurs, mən universitetdə oxuyurum. Çəkilim də belə yol qalan arasında da elə bir ki, burada rəng tanıyacaqsınız. Belə. Yaxşı qoy belə qalsın dərsən. Yox, belə yaxşıdır. Səyir gəlmiş bizim ruhumuza uyğundur. Yaxşı da, xoşunuza gəlir sizin. Əziz dostlar. Fərid, Elmar. Elmardan bayaq soruşam, Elmar, spişka niyə yoxdur da? Söndürmüşəm. Mən də deyirəm, Elmin neysə, hadi yandırır təsdə. Yeri gəlmişkən, əziz dostlar, biz birazdan yerə də deyirəm, Azadın şəkillərini siz artıq Facebookda görə biləcəksiniz. Azad, bilməm, sən bizim səhifəmizi like eləmişsən ya yox, hər halda şəkilləri görəndə sözü mütləq... Like önəmli deyil, məsəl üçün, söhbətlə gedməsiniz, özü ki, Chatbox-a maraqlananlar, bəli, əlbəttə, Chatbox-a maraqlananlar gündən-günə say artır, maşallah. Kanallar arasında 3-cü yer tutub, reytingdə bunu da qeyd edək də, dair dedik. Nasıl reytingdə? Ümumiyyətlə, kanallar arasında. Kanallar arasında reytingdə. Elə baxmayaraq ki, 3-cü yeri. Bəli. 3-cü yeri. Ödəyirəm, mən də SMS yazmışam da, tutar da. Bəli, ah. Ay, bu da tutatırızın çoxsun. Başa çıxsın. Əziz dostlar, mən ilk tanışdığımda, şəxsi tanışdığımda, baxmayaraq ki, Azadla üzbəüz neçə dəfələrlə gəlmişik, həm o vaxt müsabiqənin birində olmuşduq, təbii ki, ayrı-ayrı həftələrdə səhvələmişsə də, 2010-da, Avroviziyada. Avroviziyada, o vaxt. Hə, o çoxdan olub və ümumiyyətlə, haradasa çıxışlardı, amma şəxsi tanışdığım indidir də və ümumiyyətlə, bax, sənə bir də, zarafat deyə bilirəm. Mən başa üçdüm sənə fikrimi, sualı da bilmək. Mənə bir sənə maraqlıdır, statistikaya görə. Nəyə görə sənə deyirlər ki, Azad özündən çox razı insan? Mən bilmirəm, brat, valla. Hamı onu deyir. Kim mənə tanımır, hamı deyir ki, Azad... Sən bəlkə də indi hal-hazırda təsdiqləyirsən, heç də doğrudan da mən özümə razıyam. Fikirləşsinlər də, mənim yaxınlarım mənə tanıyır. Bilirəm, bilirəm. Mən demirəm ki... Əz olan insanlar mənə tanıyır. Mən demirəm ki, sən özünə razı olan bir insansın. Çünki mən şəxsən, məsəl üçün, səni dəvət eləyəndə elə bir insanla
elə bir insana zəng vurdum ki, təbii ki, sən bilirsən, nə Cəma mənə zəng vurdu. Cəma xanımdır, Cəmanı buradan salamlayırıq əgər bizi izləyirsə. Cəmanın yəni ki, mənim də çox böyük köməyi deyib, yəni heç vaxt mən bunu unutmaram, hər dəfə də bunu qiymətləndirirəm, hər dəfə vurğulayıram. Və Cəma, yəni ki, Cəma da elə bir insandır ki, o heç vaxt da kaprizlərə dözən insan o deyil. O kapriz özündən dartan insanları xoşlanmır. Yəni bilirəm ki, əgər o insan xoşlanmırsa, deməli Azad belə insan deyil. Sadəcə sən bu fikri formalaşdırmısan elə bir insanlara. Formalaşdırmısan bizə nəyə görə? Bəlkə mənim üz cizgilərim belədir. Mənə qırağdan baxan deyir ki, buna bax, elə bilir ki, ondan yoxdur. İndi də bax ekrana baxanda səndə var. Mən valla üz cizgilərim belədir. Yəni ki, bəlkə də qırağdan baxan mən bilmirəm. Hamı deyir ki, sən paxotkan elədir ki, guya səndən yoxdur. Bunu niyə belə gəzirsən? Biraz sadə olsun. Deyirəm ha. Mən universitetdə, bəlkə də öz qrupumuzun arasında da 4 il oxumuşam. Məndən sadə uşaq orada yox idi. Hamısı özünü belə göynə aparırdı ki, mən heç bir dənə də söz demirdim. Sadəcə olaraq mən qırağdan görən, qırağdan baxan belə qəbul edir, bilmirəm nəyə görə. İndi eləsin də, yəni ki, elə insan var ki, hətta ondan özünü yuxarıdan aparmalısan, mən onu deyirəm. O heç, o sən dediyi mən başa düşdüm. İskəndərəv də Viber-də SMS-lərə gəlir, imkan vermir İskəndər. Dələ bilim, deyəcəksən ki, İskəndərin özünü yuxarıdan aparmalısan. Yo, İskəndər çox sadə bir insandır, neysə tərifləməyim onu, çünki o qədər danışmıram İskəndərdən, hər dəfə də deməyə ehtiyac yoxdur. Sağ ol, Burad, öpürəm səni. Can deyib, can işidir sağa. İskəndər mən vazlıqlı göndərdi oradan. İskəndər, kimdir səni narahat eləyən? Var. Yox, burada sadəcə bir iş vardı, onu həyəcəyəm. Yaxşı, Facebook-a yazan var mı Facebook-a? Pərviz Mikayılı yazdı. Yazmadı, daha doğrusu like elədi. Yəqin izləyir. Salamlıyıq Pərvizi. Bəli, belə. Azad, danışmaq istədiyin, demək istədiyin nə qaldı ki, sən onu demədin? Bizim tamaşaçılara. Hansı ki sual, hansı sual var ki, bu sualı mən sənə vermədim. Əslində bu mövzuda sən danışmaq istəyərdin. Yəni yenə deyirəm, rəsmi və qeyri-rəsmi fərq eləməz. Əslində bu gün çağırdın mənə, çox sağ ol. Yəni ki, hər birinizə çox sağ olun bildirirəm. Yəni ki, çağırdınız, belə xoş ünsiyyət də oldu, xoş söhbət də oldu. Yəni ki, şən keçdi. Əslində belə dedik, əhval-ruhiyyəm də qalxdı biraz. Biraz səhərdən qan qarayı doğru bura qaçıram. Amma gələndə bax belə deyir. Biraz gələndə keyfim yox idi, amma mən indi şablon sözlər demək istəyirəm ki, işlədirəm mən. Yox, ümumiyyətlə deyirəm. Yəni demək istəyirəm ki, chatbox-da adamın... Yox, doğrudan da, yəni ki, aura var, aura söhbəti var və insanın aurasından çox şey asılıdır. Və sən pozitiv aura alırsansa, yəni ki, keyfin təbii ki, qalxır. Amma o ki, qaldı, belə insanlar var, elə bir vampirdirlər. Sən soğururlar sən, oturursan onların yanında sönürsən, deməli başlayır. Mənfilərimi tapmaq istəyirəm, mənfiləri özə vurmaq istəyirəm. İnansam, elə insanlar, mənim sizin də təsirləri olmur. Bax, mən səhəmdə sözüm də, İskəndər məsəl üçün ifaçı deyil də, müğənni deyil. Baxmayaraq ki, gün ərzində efirin 5 saatını, 3 saatini bu insan oxuyur. Mahnı oxuyur, hər bir mahnından yəni, oxuyur, sözün yaxşı mənasında. Pis, yaxşı bu insan oxuyur da, bu insan can yandırır. İfaçı deyil, ona görə də, məsəl üçün, İskəndər və İskəndər kimi insanlar heç vaxt inanmıram ki, sənin mənfilərini tapsa belə onlar sənin, məsəl düşünürlər ki, Azad, bu nə deyək, geyindiyin o kostüm uyğun deyil, məsəl üçün, nədir? Amma var belə insanlar, var belə aparıcılar ki, onlar elə bilər ki, elə bir vətən xayini görürlər adamı. Və başlayırlar pis demək ki, neysə belə pis çıxarsın, deyilmi? Onlar düşünmürlər ki, bəlkə də biz tərifləsək, bu insana böyük bir stimul verəcək və sabahsı gün gedib üzərində daha da çalışacaq və daha yaxşı bir uğurla gələcək bizim verilişimizə. Çünki bəzi kanallarda, mən heç bir kanalı pis demək istəmirəm, heç ad da çəkmirəm də təbii ki, amma bəzi kanallarda elə verilişlər var ki, onlar bilmirlər ki, Azadın və ya digər ifaçının ora gəlməyə onlar üçün böyük reytingdir. Böyük reytingdir və gəlir həmin o ifaçı, onun tamaşaçıları baxır, avtomatik həmin tamaşaçılar o verilişə orji biraz da Azaddan sonra da diqqət yönədəcəklər. Birdən sabah yeni Azad gəldi. Baxmayaraq ki, anonslar da gedir, şəkillər də Facebookda paylaşılır ki, hə, bax, məsəl üçün, sabah filan vaxtı gələcək, məsəl üçün, onlar başa düşmürlər buna. Amma bizdə necədir, məsəl üçün, chatbox-da necədir? Dəvət eləyirik, gələn gəlir, gəlməyən də gəlmir. O, yəni ki, istəyirsən gəl, istəyirsən sən gəlmə. Təbii ki, biz onu demirik. Yəni bir insan çünki bir dəfə zəng vurur insana deyilir də, ikinci dəfə artıq deməyə ehtiyac yoxdur. Gəlir, anons getdi. Tamaşaçılarımız onsuz da maşallah var, Azadı mahnını istəyənlər var, onlar daha da diqqətlə baxırlar, daha da diqqətlə izləyirlər və Azad gəlir burada səmimiliyini göstərir və təbii ki, Azad... Amma həm öyle bilir ki, Azad yeyir xanadır. Necə?
Amma hamı başqa cür qəbul eləyir. Yox, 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 yox. Necə demisən? Orda qırağda SMS-lər getməli idi. Həmişə mən belə görürəm. Sən SMS-ləri göstər. A, və bunu səhərdən elədim. Mən belə görmüşəm axı efiri. Hə, belə. Bonus, salam, necəsiz? Azadın Instagramda, hə, o uşaq olub, artıq olub. Artıq. Bilsəydim deyərdim, mən hamıya yazardılar. Deyə bilərdin desən. Amma artıq sağollaşmalıyıq deyə onu gələn dəfəyə saxlayarsan, problem yoxdur. İnşallah 1 ildən sonra yenidən görüşərik efirdə də, yəni. 1 ildən sonra. Sən mənə 1 il çağırmayacaqsan. Nə olar ki? Bu gün ayın 27-sidir, 28-i. Yəni il bitir. Ayın neçəsi idi tədbir? 29-u. Yəni 4 gündən sonra yeni ildir də, 1 il keçmir. 1 ildən sonra da. Düzdür. Yəni 1 ildən sonra, bir neçə gündən sonra da. 1 ildən sonra mənim də ad günümdür. İnşallah. Allah qoysa. Neçə gün səni? 1 həftəyə də. Yəni oğlaq əslində oğlaq bir gündən bizdə həm mama oğlaq bir gündəndir, həm bacı oğlaq bir gündəndir. Sadəcə belə bir məsəl. Allah can sağlığı versin. Allah razı olsun. Çox sağ ol, təşəkkür edirəm Allah. Təzə ora düşməmsən? Yox, yox, yox. Zamiq olmalıdı bizim qonağımız. Zamiq zəng vurur. Saat 7-də. Hə, hə, bir də mən üz üstdən cavab verim. Bəli. Efirdə olmaz amma yenə də. Aha. Əsl tamaşaçı var. Salam cəmaatım başlayın. Yox, sadəcə belə deyək də. Ay so, hər. Ha, yəni Seyran burada nəsə göstərir Sərdən. Mən də deyirəm. Seyran dedi ki, mikrofonumu al, mən telefonla danışıram. İndi telefonla danışıb. Sərdən Sərdən belə eləyir, baxın tamaşaçılar. Deyirəm bu nə eləyir bu ağa? Hə, belə. Seyran, yaxşı da uzatdıq mən bu qədər. Mən belə eləyirəm əlimlə ki, məni göstərmə, mən belə qalmışam, belə telefonla danışa-danışa. İskəndər dur mənim üzümə baxır. Yəni bura sərbəstlikdir, sən bilirsən də Seyran. Mən sənə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Yaxşı oldu əslində sənin günorta efirə gəlməyin, çünki sənin digər çəkilişin də var. Hal-hazırda mən telefonla danışanda eşitdim bunu. Yəni çatdıracaqsan da hər halda. Allah qoysa çatdıracaq. Düşünürəm ki, biz sənin ümumiyyətlə gününün qrafikində mane olmadıq. Şad olduq ki, sən bizim qonağımız oldun, efirimizin qonağı oldun. İnşallah qismət olsa yenə də sən digər bir hansısa bir kanalda aparıcılıq etsən, boynuma qoyuram ki, biz də dəvət eləyərsən. İnşallah. Gəlib sənin orada o verilişinin həm əhval-ruhiyyəsini qaldırarıq, çünki daha pozitivliyi xoşlayan insanlarıq, daha deyib gülməyi xoşlayan insanlarıq. Həm efirdə yox, efirdən kənarda çalışırıq belə olaq. Baxmayaraq ki, yorğun oluruq. Bəli, bugün biraz yorğun idim. Belə. Belə. Hə. Əhval ruhiyyəmiz qalxsın. Mən də bütün tamaşaçılarımızla, izləyicilərimizlə sağollaşıram. Qarşıdan gələn yeni münasibəti ilə sizi, bütün kollektivinizi təbrik edirəm. Uğurlar, bol-bol müvəqqətiyyətlər arzu edirəm. Təşəkkür edirəm. Sağ olun, var olun. Təşəkkür edirəm, Azad. Sənə də Happy New Year. Happy New Year. Bəli, çox sağ ol. Bu qardaş papaqla yola gedir İskəndər. Sərdən elə hə, hay vurur vura vura bilmirəm. Hə. Çox əziz dostlar, bir neçə dəqiqədən sonra pauza və bir neçə dəqiqədən sonra bizim efirimizin qonağı Zamiq olacaq. Azad, minnətdaram. Çox sağ ol. Allah razı olsun səndən. İşlərində uğurlar arzu edirəm. İnşallah. İnşallah yenə də görüşəcəyik. Allah qoysa, inşallah. Allah qoysa, Zemaya da məndən çox çox salamlar. Zemanı burdan öpürük, qucaqlayırıq, böyük-böyük salamlarımızı çatdırırıq. Həm Zemaya, həm də Nurlaşqaya. Bu iki nəfərdir, neçə illərdir. Dostlarımdır, hər bir zaman, hər bir saniyə yanımdadırlar. Biz birik. Belə deyək. Allah sizi dost olacağıq, inşallah. Allah dostluğunuzu hər zaman möhkəm eləsin. Allah bizi mehriban eləsin, belə deyək. Allah mehriban eləsin, bəli, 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 bəli. Çox. Təşəkkür edirəm. Bəli, mən də təşəkkür edirəm. Əlbəttə ki, Azada gəldi, qonağımız oldu və belə bizim ortaq dostlarımız da var. Və inanıram ki, hər şeyi bəyəndin Azad. İnşallah yenidən qonağımız olarsan. Biz isə Allah razı olsun. Qısa fasiləyə keçirik.